Siz de Kirby istifadəçisiniz, xeyriniz olsun. Nə qədər vaxtdır ki, Kirby aparatı sizin evinizə gəlib və nə faydalarını görmüşsünüz? Bir ildir Kirby bizim evimizə gəlib. Faydaları çoxdur, çox yaxşıdır, çox razıyam. Yəni, xalçalarımı təmizləyirəm, divanı təmizləyirəm, televizorumdur, üstünü təmizləyirəm. Yeri gələndə parketimi gözəl təmizləyir, toz olmadan. Yəni, mən çox razıyam Kirby almağıma. Özüm də elə bir ürəyimcə oldu bu. Bununla bir tanışım dedi ki, belə bir şey var. Mən dedim ki, o haradadırsa bizim evimizə gəlsin, mən də baxım ona. Düzü gətirdilər həmin vaxtı. Onun bütün nə lazımdırsa, məsələn, xalça üçün, qəbək üçün, pərdələr üçün, hamısını başa salandan sonra həqiqətən xoşum gəldi. Dedim ki, yəni bundan bir dənə də mən sifariş verəcəm. Yəni, ən rahatçılıq, ən gözəl şeydir də. Şəxsən, mən çox razıyam. Çox sağ olun. Algöz xanım, məlumdur ki, bu avadanlıqda, yəni Kirby aparatının ən əsas özəlliklərindən biri odur ki, məhz tozu qarşı həssas olan ailələrdə, allergiyası olan ailələrdə bu allergiyanın qarşısının alınmasında önəmli rol oynayır. Böyük bir yükü öz üzərinə götürür, yəni əksər istifadəçilər bunun xeyrini düzgün istifadə nəticəsində görürlər. Və ailələr də var ki, ümumiyyətlə belə bir allergiyadan, fəsaddan əziyyət çəkmir. O cümlədən də Allah'a şükürlər olsun ki, sizin ailənizdə, sizin bu seçməyinizdə bununla bir səbəb var mı ki? Səbəbi belə ki, həqiqətən yox. Bizdə elə allergiyaya qarşı elə bir problemimiz yoxdur. Ancaq şərtdir mi ki, olsun? Əsas odur ki, yəni bunu işlədib, bunun mənasını görmək, bundan, məsələn, şəxsən mən razıyam. Şərt deyir ki, məsələn, o xəstəlik əmələ gəlsin. Hazır o xəstəlik əmələ gəlməndən biz bunu alıb istifadə eləsək daha yaxşı olar, elə bilirəm ki. Şəxsən mən razıyam, hamıya da istəyərəm ki, imkanı olan şəxslər bu Kirby-dən istifadə eləsin, xeyrini görsün. Çox gözəldir, çox rahatdır. Mənim üçün rahatdır. Çox sağ olun. Mən istəyirəm növbəti sualınıza Elvin qardaşımız cavab versin. Elvin Memmedov yığmamızın hücumçusu, Qarabağ qrupunun çox təcrübəli hücumçusu. Həmçinin bir ailənin evladıdır və çox ölkələrdə olursunuz, çox yerlər gəzirsiniz, çox dünyanın müxtəlif ölkələrində səfərləriniz olub. Necə deyirlər, çox oxuyan yox, çox gəzən, çox görən çox bilər. Elə siz də bu heç səyahətlərinizdə elə olubmu ki, məsələn, Kirby aparatını digər ölkələrdə rastlaşırsınız və yəqin ki, çox dünyanın güzəl ölkələrində olduğunuza görə brend markaları, yəni brendi, markanı, xüsus seçilən markalar seçirsiniz. Kirby sizin evinizə gəlməyində də onun brend olmanın bir rolu olubmu? Düzdür, yəni biz çox ölkələrdə oluruq, komanda şəkildə. Yəni, görmüşəm bunu, Kirby-nin istifadəsini, görmüşəm, otellərdə görmüşəm. Yəni, marka kimi həqiqətən səviyyəli markadır. Yəni, bundan istifadə edəməkdir, yəni, düzdür, yəni, mənim işim deyil bu, yəni, anaların, bazılarının işi deyil. Yəni, bundan səs məqsədə olur ki, bu evdə yüngülü yaradır. Yəni, biri var əziyyət çəkəsən, biri də var çox sadə bir şəkildə bütün işlərini görəsən. Yəni, bununla məsləhət, düzdür, çox adamdan almışam, yəni, görmüşəm, özümdə gözümdən görmüşəm. Yəni, siz odur ki, yəni, mənim anam üçün rahatdır bu. Yəni, inşallah məsləhət biləm ki, imkanlı olan şəxslər, yəni, güc satan adamlar istifadə edəsin. Yəni, çox əlverişli bir aparatdır. Həm də markası da bəlli bilər, yəni. Çox sağ olun. Bir də istəyərim, təbii ki, öz istəyinizdən asılı olaraq, kim istəyərsə də hər ikisində cavabı bizim üçün maraqlı olar, həm Elvin qardaşımızın, həm Algöz xanımın. Təbii ki, ailələr var, həm eşidir bu aparatla bağlı, sırf istifadəsini görmüyor. Ailələr var ki, ümumiyyətlə məlumat yoxdur. Yəni, bu ailələrə özünüz bir istifadəçi kimi, yəni diqqət mərkəzində olan tanınmış bir ailə kimi yox, sırf bir Kirby istifadəçisi kimi, bu aparatın istifadəçisi kimi. Belə ailələrə nə məsləhət görərdiniz, hansı ki, hələ ki, o evlərində yəni istəsələr əldə edə bilə imkanları var, amma ki, bunu hələ ki, etmirlər. Mən məsləhət görərdim ki, əgər imkanı varsa da və yaxud da ki, imkanı yoxsa da, yəqin ki, sizin şirkətdə ola bilsin ki, ödəniş yolundan da, kredit yolundan da verilir.
Yəni alsalar daha sərfəli olar, daha məsləhətli olar. Yəni onlar özləri üçün. Hər kəs işlətsə, təsəvvür edirəm ki, kimlərəsə bunun ən yaxşı cəhətlərini desə, hamı ola bilər bunu. Hamı üçün çox sərfəlidir. Ən əsası can sağlamlığı, ondan da keçdi şəhər yeridir. Yəni rayon yerlərində yəni eləmək olar nə isə də gedib bir çaydan mı, haradasanı bu qəbənin xalçaları yumuruq da biz. Ancaq bu şəhər yerində onu hara aparmaq olar? Ən gözəl, ən sərfəli kirvidir ki, elə onu alsalar daha sərfəli olar. Kredit yolundan, pul yolundan axırı ki, yəni mən məsləhət bilirəm ki, bütün xanımlara, bütün analara, bacılara ki, özlərinin, məsələn, işlərinin yüngüllüyü üçün ən sərfəlisi elə bu kirvidir. Çox sərfəli. Bir də bir məsələ istəyərdim ki, bir qardaşımızın özünü məsələtdir. Bizim məlumdur ki, kirvinin bir tək, yəni təmizləmək kimi bir funksiyası yoxdur. Daha çox funksiyalar var, daha geniş funksiyalar var. Yəni, insan sağlamlığı üçün də önəmli funksiyası var. Masaj yox, dəsti var və s. Bir idmançı kimi istifadə etdiyiniz olur. Maşınımda istifadə edirəm. Maksimum, gücüm çatdığı qədər istifadə edirəm. Yəni, vaxtdan istifadə edirəm, istifadə edirəm. Amma yəni, həqiqətən deyirəm. Sərfəli bir alətdir, yəni istifadə eləmələr, yəni bütün insanlara təşkil eləmək olar. Çox sağ Bir də mənim üçün maraqlıdır ailənin fikri. Məlumdur ki, bugün Azərbaycanda bir çox şirkətlər, bir çox dünyanın brendləri öz distribütörlərini açıblar, həmçinin Kibry şirkəti də. Yəqin ki, siz də ailəniz olaraq digər məşhur şirkətlərdən də bir istifadəçi kimi istifadə edirsiniz. Kibry şirkətinin servis xidməti deyək də, yəni sırf sizə qulluq eləyən bir şöbəsi də var, servis xidməti. Bu şirkətin servis xidmətini digər şirkətlərdən fərqləndirən cəhət görürsünüzmü və sizə olan qulluğun səviyyəsində mən şəxsən çox razıyam, çox razıyam. Hansı anda kimi olur ki, işlətmək istəyirəm, rayona gedmişəm, nəsə yadımdan çıxıb. Çox sağ olsunlar, çox razıyam. Hansı moment ki, olura, mən zəng vururam, gördüm ki, uşaqlar gəlir, məyə başa salır, yüməyi yanımda dururlar, düzəldir, yüyürəm, rahatlayıram. Çox razıyam onların hamısından. Çox sağ olsunlar ki, belə bir təşkilat yaradılar. Yox, bazar günü belə altında. Hansı gün olur olsun, nə vaxt desək, gəlib mənim. İstirahat eləməyib, gəlirlər. Razıyam, çox razıyam. Allah göz xanım. Biz biraz öncə də qeyd elədik, yəni avadanlığın siz bir neçə funksiyalarını, ümumiyyəm məlumdur ki, bu avadanlıqda bir funksiya yox, bir neçə funksiya var. Mənim üçün maraqlıdır, Alagöz xanım əsasən hansı funksiyalardan istifadə edir, daha çox hansı funksiyaları bəyənir, əsas fərqi hansı? Əsas funksiyalarını ən çox bəyəndiyim xalçanı yumaqdır. Yəni o çətin iş, bu şəhər yerində ən əsası odur. Ondan sonra paketləri tozunu almaqdır, televizorun tozunu alıram, pərdələrin tozunu alıram. Belə funksiyalarını çox işlədirəm. Yəni toz, ancaq toz işlərindən olan funksiyalarını. Ən gözəli də mənim, məsələn, qane eləyən xalçalarım bilməkdir. Çünki buradan yürürəm, buradan da buyurur, o mənim çox, məsələn, ən çox xalça, bəli, xalça qullanıraq. Ona görə də xalçaları istəyərəm təmiz olsun. Yəni, bunları da işlədirəm, çox razıyam. Təbii ki, yəni, məlum məsələdir, ailələrin istədiyi vaxt onlar bizdən sifariş edə bilərlər, gəlib göstərmək, divanı görürsünüz, döşəyin təmizlənməsi. Onu deyirik də, onları da edirik, mən razıyam. Hansı vaxt ki, mən zəng eləmişəm, o vaxt onlar gəlir, mənə köməkdarlıq edirik, ondan çox razıyam, o işlərindən razıyam. Çox sağ olun. Bir də mən istəyərdim, elə bu barədə Elvin qardaşımızdan da soruşaq. Elvin müəllim idmançıdır, daim aktiv bir həyatla məşğuldur, məlumdur. Bu avadanlıqda sırf yəni xanımların yox, elə bəylərin də istifadə edəcəyi bir çox funksiyalar var. Öz avtomobillərində olsun, masaj dəsti kimi özləri üçün. Siz heç özünüz şəxsən istifadə edədiyiniz olur? Düzdür, yəni masaj dəstdən yox, eləməmiş, amma yəni, sırf maşın üçün eləmək, yəni, bir dəfə eləmişəm maşını təmizləmək. Yəni, həqiqətən də çox effektivdir. Yəni, tozuna varır, təmizliyinə
yüksək səviyyədəyik. Yəni, məsləhət bilirəm, yəni, bunu almaq üçün insanlara məsləhət edirəm ki, həqiqətən həm firma zəhətdən səviyyəli firmadır, həm də effekti böyükdür. Yəni, məsləhət bilirəm ki, inşallah güclərə çatdığı qədər insanlar istifadə edəsindir.